Salam əziz izləyicilər, biz bu ilin 6-cı sinif riyaziyyat dərsliyindən səhifə 56 və 57-dəki ədədin verilmiş ədədlərlə düz mütənasib hissələrə bölünməsi mövzusuna aid olan tapşırıqlara baxacağıq. Gəlin vaxt demədən dərsin əvvəlində verilən araşdırma tapşırığına baxaq, daha sonra isə tapşırıqlara keçək. Gəlin uşaqlar məsələnin şərtini oxuyaq. Ana qızına tapşırdı ki, salat hazırlamaq üçün pomidor xiyar və göyərtini 5/2 nisbətində götürsün. Qızı bu necə olar deyə soruşdu. Ana başa saldı ki, salat üçün 5 isə pomidor, 3 isə xiyar, 2 isə göyərti götürməlidir. Yəni istifadə edilən ərzaq 5, 3 və 2 ədədlərlə düz mütənasib olmalıdır. Sual: salatın ümumi kütləsi 850 qram olarsa, hər ərzaqdan nə qədər götürmək lazımdır? Uşaqlar, bizim qarşımıza bu tipdə məsələlər çıxdıqda biz bu məsələləri 2 üsulla həll edirik. Birinci üsul odur ki, tam isə modeli qururuq. Yəni bizə şərtdə verilən ifadələrdən kömək alaraq tam isə modelini qurub, daha sonra hansı sualda ifadə soruşulursa onu tapırıq. İkinci üsul isə tənlik qurmaqdır. X və yaxud digər dəyişənlərə əlavə etməklə tənlik qurub, daha sonra isə hər bir ifadəni ayrı-ayrılıqda hesablayırıq. Gəlin birinci üsulla, yəni tənlik qurma üsulu ilə məsələmizi həll edək. Uşaqlar, birinci üsul tənlik qurma üsuludur demişdik. Bizə şərtdə 5 isə pomidor, 3 isə xiyar və 2 isə göyərti götürmə olduğu söylənmişdi. Bir hissənin kütləsini x hissəyə işarə etsək, onda pomidor bir hissə x-dirsa, pomidor 5 hissə götürmüşdür. Onda 5x olacaq. Uyğun olaraq xiyar 3x. Göyərti isə 2x olacaq. İndi bizə salatın ümumi kütləsi nə qədər verilmişdir? 850 qram. Biz bu bütün verilən bizə 3 ərzaqın cəmlədikdə salatın ümumi kütləsini verməlidir. Yəni 5x, üzərinə gəldik 3x, üzərinə gəldik 2x. Bizə verməlidir salatın ümumi kütləsini, şərtdə verilən kütlə nə qədər verilmişdir? 850 qram. İndi normal 5-ci sinifə keçdiyimiz tənlik qaydalarına uyğun olaraq dəyişənlərin bir toplayırıq. 8 + 2, 10x bərabərdir 850, x bərabərdir 85. Bir hissəyə 85 düşüb. Biz ayrı-ayrılıqda pomidor, xiyar və göyərtini 5x, 3x və 2x-ə əvəz etmişdik. Həmçəki qayda ilə 5x-in yerinə 85 tapdı. Yəni belə 1, 2 və 3 olaraq nömrələyib. Birinci olacaq onda 5x, yəni pomidor 5x-dir. 5 vurulsun, x-i də biz 85 tapmışdıq. 5-i 85-ə də vurduqda edib 425 qram. Yəni 425 qram pomidor istifadə olmalıdır. İkinci 3x yazmışdı, yəni 3 vurulsun 85, o da bərabərdir 255 qram, yəni 255 qram xiyar istifadə olmalıdır. Üçüncü isə göyərtini 2x yazmışdı, yəni 2 vurulsun 85, o da bərabərdir 170 qram. Yəni salat hazırlamaq üçün 425 qram pomidor, 255 qram xiyar, 170 qram göyərti istifadə olmalıdır. Tənlik üsulu ilə həll etdik uşaqlar. Gəlin indi ikinci üsulumuz demişdik, tam isə modeli qurma üsuludur. Gəlin o üsulla da bu məsələni həll edək. Sonra isə tapşırıqlara baxaq. Gördüyünüz kimi uşaqlar, məsələyə uyğun olaraq tam isə modelini qurdu. Tam isə modeli nəyə əsasən qurur? 5 isə pomidor istifadə olmuşdur. 5-nin dairəmi çəkdik, 3 isə xiyar və 2 isə göyərti. Bunların ümumilikdə kütləsi bərabər olmalıdır. Nəyə neçəyə? 850 qrama, yəni salatın ümumi kütləsinə. Biz ilk öncə nə edirik birinci? Birinci salatın bərabər bölündüyü hissələrin sayını tapırıq. Yəni 5 isə pomidor, 3 isə xiyar və 2 isə göyərti. Yəni 10 isə. İndi ümumi kütləsi neçə idi salatın? 850 qram. Bir hissənin payına neçə düşür olduğunu tapmaq üçün 850 qramı bölürük ona. Yəni 85. Yəni bir hissənin payına 85 qram düşür. İndi biz ifadə etmişdik 5x, yəni pomidoru 5x-ə ifadə etmişdik nisbətini. 5-i vurmalıyıq 85-ə, o da edir 425 qram. İkinci olaraq 3x xiyar istifadə olunur demişdik. 3 vurulsun 85, o da bərabərdir 225 qram. Üçüncü olaraq 2x göyərti istifadə olunur, 2 vurulsun 85, o da bərabərdir 170 qram. Yəni tam isə modeli ilə həll etdikdə də tam isə modelin məsələn şərtində verilənlərə uyğun olaraq qururuq. Həmin hissələri toplayırıq. Salatın ümumi kütləsinə və yaxud ümumi kütləyə bölüb bir hissənin payına nə qədər düşdüyünü hesablayırıq. Daha sonra isə uşaqlar verilən nisbətlərə uyğun olaraq
Hər hissənin payına, yəni pomidorun, yəni göyərtin payına biz nə qədər hissə düşdüyünü hesabladıq. Bu məsələyə uyğun olaraq da siz də digər verilən şərtlərə uyğun olaraq istər tam hissə modeli qurmaqla, istər də tənlik həll etməklə məsələni həll edə bilərsiniz. Gəlin indi tapşırıqların həllinə baxaq. Tapşırıq 1 A variantı 138 ədədini 18/5 nisbətində iki ədədin cəmi şəklində göstərin. Uşaqlar bizdə nisbət şəklində veriləndə və onlar iki ədədin cəmi şəklində göstərir deyəndə biz həmin ədədləri x-larla ifadə edib, yəni 18x cəmləyirik 5x-la verilən ədədə bərabər edirdik. Bizə şərtdə də 138 ədədi verilib. İndi gördüyünüz kimi sadə tənlik şəklində həll edirik. 18-in üzərinə 5 gələndə edir 23x bərabər edirik 138-ə. Vuruq, vuruq, hasil, məçul vuruq tapmaq üçün hasili məlum vuruğa bölürük. Yəni 138-i bölürük 23-ə. X də bərabər olur 6-ya. İndi birinci ədədimiz 18x idi. Birinci ədədimizi tapırıq. 18 vur x. Yəni x neçə tapmışdıq? 6. O da bərabər olur 108-ə. İkinci ədədimiz isə 5x idi. 5 vurulsun. X-in yerinə biz tapmışdıq 6. O da edir 30. Yoxlama kimi baxa da bilərik ki, biz birinci və ikinci ədəddə 108 və 30 kimi tapdıq. Həmin ədədlərin cəmi doğrudan toplayanda 138 edir. Gəlin indi B variantına baxaq. B bəndi 70 ədədini 3/6/8/11 nisbətində 4 hissəyə ayırın. A bəndində dedik ki, nisbətdən verildikdə onu x-larla ifadə edib. 4 hissəyə ayırın deyir. Gəlin ifadə edək öncə x-larla. Plus 6x, plus 8x. Plus 11x. Bərabərdir 70-ə. Aha, cəmin də bərabər etdiyi bizə şərtdə verilən ədədə 70-ə. İndi sadə tənlik kimi x-larımızın əmsallarını bir toplayırıq. 3-ün üstünə 6 gəlirik 9. Üstünə 18 gəlir, 19 gəlir, edir 28. 28x bərabərdir 70-ə. X buradan bərabərdir. 70-i bölürük 28-ə. X də bərabər olur 2,5-ə. İndi birinci ədədimiz bizdə 3x idi. 3, x-i tapmışdıq 2,5. 3-ü 2,5-ə vurduq da edir 7,5. İkinci ədədimiz 6x-dir. 6-nı vuruq x-in yerində durur bizdə 2,5. 6-nı 2,5-ə oranda edir 15. Üçüncü ədədimiz 8x. X-in yerində dedik 2,5 durur. 8-i 2,5-ə vurduq da etdi 20. Dördüncü ədədimiz isə 11x-dir. X-in də yerində 2,5 durur. 11-i 2,5-ə vurduq da etdi. 27,5. Yoxlama üçün də görərik ki, uşaqlar, biz ədədləri 7,5, 15, 20 və 27,5 tapdıq. Həmin ədədləri cəmləyə baxaq. 7,5 ilə 27,5 topladıq da edir 35. 15 ilə 20 də topladıq da edir 35. 35 ilə 31-i topladıq da edir 70. Yəni 4 ədədin cəmi 70-i verir. Gəlin indi ikinci tapşırığa baxaq. Aha, çalışma 2. 72 ədədinin 7/11 nisbətində 2 ədədin cəmi şəklində göstərin. Nisbətdən verilib uşaqlar x-la ifadə edirik. Yəni 7x cəmləyirik 11x-la 2 ədədin cəmi şəklində göstərin. Cəmi bizə neçə verilib? 72. Bərabər edirik 72-yə. Sadə tənlik kimi x-larımızın əmsallarını bir toplayırıq. Yəni 7-nin üzərinə 11 gəlirik, edir 18x. Bərabərdir 72-yə. Vuruq, vuruq, hasil, məçul vuruq tapmaq üçün hasili məlum vuruğa bölürük. Yəni 72-ni bölürük 18-ə. X də bərabər olur 4-ə. İndi birinci ədədimiz bizdə 7x-dir. X-i biz nə tapmışdıq? 4. Yəni 7, vurulsun x-in yerinə də yazırıq 4. Bərabər olur 28-ə. İkinci ədədimiz nədir? 11x. 11 vurulsun. X-in yerində tapdıq 4. O da bərabər olur 44-ə. Yoxlamaq üçün 44 ilə 28-i toplayanda həqiqətən də 72 ədədini verir. Gəlin indi B variantına baxaq. Aha, B variantı 92 ədədini 2/3/5 nisbətində 3 ədədin cəmi şəklində göstərir. Nisbətlər verilib. Yəni digər bəndlərdə etdiyimiz kimi 2x üzərinə gəlsin 3x, üzərinə gəlsin 5x. Nisbətləri bilmədiyimiz üçün onu x-la ifadə etdik. Və 3 ədədin cəmi bizə verilib şərtdə 92. Bərabər edirik 92-yə. Tənlik kimi 2-nin üzərinə 3 gəlirik 5, 5-in üzərinə 5 gəlirik 10x bərabərdir 92-yə. X-ə bərabər olur 92/10-a.
O da bərabərdir 9'dan 10'da 2'ye. İndi birinci ədədimiz 2x'dir. Yəni 2'ni vurmalıyıq. X neçə tapdı? 9'dan 10'da 2'ye. O da bərabər olur 18'dan 10'da 4. İkinci ədədimiz verilir bizə 3x. Yəni 3'ü vurmalıyıq. X'ı tapdı 9, 10'da 2. O da bərabər olur 27'dan 10'da 6. Üçüncü ədədimiz də bizə verilir 5x. 5'i yəni vururuq tapdığımız x'a. O da edir 9, 10'da 2. O da edir 46. Yəni birinci ədədimiz 18, 10'da 4. İkinci ədədimiz 27, 10'da 6. Sonuncu ədədimiz, yəni üçüncü ədədimiz 46'dır. Yəni indi üçüncü tapşırıq. Üçüncü tapşırıq. Giləməyvə şirəsi hazırlamaq üçün 12 isə giləməyvə, 17 isə su götürüblər. 232 kg şirə hazırlamaq üçün nə qədər giləməyvə və su götürmək lazımdır? Aha, bizə şərtdə söylənir ki, 12 isə giləməyvə və 17 isə su götürdülər. Biz gəlin hissəyə ilə belirləyib, həmin ədədləri tam bilmirik, neçə kilogram götürdük. Hissəyə ilə belirib hesablayaq, yəni 12x su giləməyvədir, 17x sudur. 232 kilogram şirə hazırlamaq üçün. Bərabər edirik 232-yə. Təyinli qaydası ilə həll edirik. 12-nin üzərində 27 gələndə edir 29. X bərabərdir 232-yə. X də bərabər olur. 232-ni 29-a böldükdə edir 8. Aha, bizdən indi 12 isə gilən meyvə deyilirdi. 8-ə vururuq 12-yə. Yəni gilən meyvə. 12 vurulsun 8, o da bərabər olur 96 kilogram. İkinci bizdən nə soruşulur? Su. O da bərabərdir. 17 vurulsun 8, o da bərabər olur 136'ya. Yəni bizdən 232 kilogram şirə hazırlamaq üçün 96 kilogram gilən meyvə və 136 kilogram şirə lazım, su lazımdır. Dördüncü tapşırıq. Şahın tacını hazırlamaq üçün 7 isə qızıl, 5 isə platin işlədildi. Tacın kütləsi 2 kilogram, 460 gram olarsa, hər metaldan nə qədər istifadə edildi? Şərtdən də görürük ki, uşaqlar, tacın kütləsi bizə 2 kilogram, 460 gram verilib. Gəlin hesablama rahat olsun deyənəm, bunu qrama çevirək. Yəni 2 kilogram, 460 gram bərabərdir. 1 kilogram, 1000 gramdır. Bildiyimiz kimi 2 kilogram idi, 2000 gram. Üzərinə gəlirik 460 gram. O da bərabər olur 2460 gram. Aha, indi bizə şərtdə söylənir ki, 7 isə qızıl və 5 isə platin işlədildi. Biz bunlardan nə qədər istifadə etdiyini bilmirik. Yəni gəlin 7 hissədir, 7x və 5 isə platin, 5x. Tacın da ümumi kütləsi 2 kilogram 460 gram, yəni 2460 gramdır. İndi sadə bir tənliyi aldıq, tənliyimiz x-ı taparır buradan. 7 ilə 5 toplayır, edir 12, x bərabərdir 2460-a, x bərabər olur 205-ə, x-ı 205 tapdı. İndi bizə hər metalda nə qədər istifadə edildi deyilir. Aha, qızıl verilib bizə necə istifadə olunub? 7 isə. 7 vurulsun x, x-ı da tapdıq biz 205. 7 vurulsun 205, o da bərabərdir 1435. İndi qızılı tapdıq 1435 gram istifadə olunub. İndi gəlin platini tapaq. Platin isə 5 isə işlədilmişdir. Yəni 5 vurulsun x. X-ı da biz tapdıq 205. 5 vurulsun 205 deyilir 1025. Yəni şahın 2 kilogram 460 gram tac hazırlamaq üçün 1435 gram qızıl, 1025 gram isə platin istifadə olunub. 5-ci tapşırıq. Üçbucağın perimetri 48 cm-dir. Onun tərəflərinin nisbəti 7/8/9 olarsa, hər tərəfin uzunluğunu müəyyən edin. Aha, şərtdə biz üçbucağın perimetri verilib. Biz bilirik ki, P üçbucağı nəyə bərabərdir uşaqlar? A plus B plus C. Yəni, bütün tərəflərin üç tərəfinin cəminə bərabərdir. Bizə verilib bu şərtdə 48 cm. İndi onun tərəflərinin nisbəti 7/8/9 olarsa, hər tərəfin uzunluğunu müəyyən edin. Nisbətlər şəklində verilib. A bizə bərabərdir 7x-a. 8x bərabərdir B-yə. Yəni hər tərəfi bir nisbətdə verilib uşaqlar. 9x də bərabərdir 3-cü tərəfə C-yə.
İndim. A, B, C'nin yerində durur. 7x, 8x, 9x. Üçbucağın perimetrini tapdıqda adi qaydadakı kimi 3 tərəfində cəmləyirik. Yəni 7x plus 8x plus 9x bərabər edirik şərtdə verilən perimetri. Yəni 48-ə. 7 plus 8 plus 9 verir. 24x bərabərdir 48-ə. X-i buradan tapırıq. 48-i 24-ə bölürük. O da bərabər olur 2-yə. İndi bizdən hər tərəfin uzunluğu soruşulur. A bərabərdir bizə 7x-ə. Yəni bərabərdir 7 bur 2. O da bərabərdir 14 cm. B bərabərdir 8x-ə. Yəni 8 bur 2-yə. O da bərabərdir 16. Və sonuncu, üçüncü tərəf C bərabərdir 9x-ə. O da bərabərdir 9 vur 2-yə. O da nedir? 18. Yəni, üçbucağın hər tərəfi, birinci tərəf 14, ikinci tərəf 16, üçüncü tərəf isə 18 cm-dir. Altıncı tapşırıq. Üçbucağın tərəflərinin nisbəti 5 böl 7 böl 11 olduğu məlumdur. Onun böyük və kiçik tərəflərinin cəmi 80 cm olarsa, üçbucağın perimetrini tapın. Gəlin, ilk öncə şərtdə verilənləri qeyd edək. Üçbucağın tərəflərinin nisbəti 5 böl 7 böl 11 verilir. Yəni, birinci tərəf 5x, ikinci tərəf, yəni B, 7x-a götürək, üçüncü tərəfi isə 11x-a götürək. Aha, onun böyük və kiçik tərəflərinin cəmi 8 cm olarsa, böyük tərəfimiz C-dir, kiçik tərəfimiz isə A-dır. Göründüyü kimi 5x və 11x verilir. Gəlin bizdən A ilə B-nin cəmini, yəni 5x ilə 11x-in cəmini bərabər edək şərtdəki kimi 80-ə. İndi təni kimi həll edib buradan x-ı tapaq. 16x bərabərdir 80-ə. X də bərabərdir 5-ə. Onda A bərabər olur. 5 vur x, yəni 5 vur 5, 25. B bərabər olur. 5 vurulsun, 11. Yəni 55. Biz buradan həmçinin ikinci tərəfdə tapa bilərik, çünki x artıq tapmışıq. B də bərabər olur. 5 vurulsun 7-yə, o da bərabərdir 35. İndi bizə soruşulur ki, üçbucağın perimetrini tapın. Biz üçbucağın perimetrini artıq bilirik. P və üçbucaq bərabərdir. Bütün tərəflərinin cəmi, yəni A plus B plus C. Birinci tərəfini tapdıq 25. İkinci tərəfini tapdıq 35. Və üçüncü tərəfini tapdıq 55. 25, 35 və 55-i topladığı da edir 115 cm. Yəni, üçbucağın perimetri 115 cm-ə bərabərdir. 7-ci tapşırıq. Üçbucağının perimetri 54 cm. Qonşu tərəflərinin nisbəti isə 6 bölüş nisbətindədir. Onun tərəflərinin uzunluğunu tapın. Aha, şərtdə bizə üçbucaqdan söhbət gedir. Gəlin, biz onu uşaqlar şəkil üzərində aydın görək deyə ifadə edək tərəflərinin nisbətini şəkil üzərində. Aha, şəkilimiz çəkdik. İndi düzbucağın perimetri 54 cm. Qeyd edirik, P düzbucaqlı bərabərdir 54 cm. İkinci, qonşu tərəflərinin nisbəti isə 6 bölüş nisbətindədir. Düzbucağın qonşu tərəfləri, uşaqlar bilirik ki, eyni uzun ifadə etdiyim, iki xətlə çəkdiyim bir-biri ilə qonşu tərəfdir, bir xətlə çəkdiyimcə bir-biri ilə qonşu tərəfdir. Qonşu tərəflərinin nisbəti isə 6 bölüş nisbətindədir. Böyük tərəfə 6x və kiçik tərəfə 6x. Həmçinin 6x-də qarşılığı olan tərəfdə 6x olacaq. 3 ilə qarşılığı olan tərəfdə 3x-ə bərabər olacaq. İndi onun tərəflərinin uzunluğunu tapın. Biz aşağı sinflərdən düzbucağının perimetrini bilirik. P düzbucağı bərabərdir. 2 vurulsun qonşu tərəflərinin cəmi, yəni A plus B. Bizə də qonşu tərəflərinin nisbəti verilib 6x və 3x. Perimetri yerinə qoyuruq, 54 bərabərdir. 2 vurulsun. A 3x-dir, B isə 6x-dir. İndi 54 bərabərdir. 2 vurulsun 9x-a. 54 bərabər olur 18x-a. X də bərabərdir 3-ə. Bizdən də iki tərəflərinin uzunluğu soruşulur. A bərabərdir 3x-a. X-i də tapdıq biz 3. Yəni 3 vurulsun 3 bərabərdir 9 cm-ə. B də bərabərdir 6x-ə, x-imiz də tapdıq 3, o da bərabərdir 18 cm-ə. Yəni, düzbucağın tərəflərinin uzunluğu 9 və 18 cm-dir. 8-ci tapşırıq. ABC açıq bucağı BD şüası ilə iki hissəyə elə ayrılmışdır ki,
ABD və SBD bucaqlarının nisbəti 5:13 kimidir. Bu bucaqların dərəcə ölçüsünü təyin edin. Şərhdə bizə ABS-nin açıq bucaq olduğu söyləndi və BD şüası ilə iki hissəyə ayrılmışdır deyir. Gəl bunu təsvir edək fiqur üzərində, daha doğrusu şəkil üzərində. Şəkil üzərində təsvir etdik. ABS açıq bucağını çəkdik. Onun üzərində BD şüasını çəkdik. İndi ABD və SBD bucaqlarının nisbəti 5:13 kimidir. ABD 5:13 nisbətindədir, yəni 5x. SBD isə 12x qeyd edirik. 5:13 nisbətində olduğu üçün bu bucaqların dərəcə ölçüsünü təyin edin. Biz bilirik ki, uşaqlar, açıq bucağın dərəcə ölçüsü 180-ə bərabərdir. Və ABD bucağı ilə SBD bucağı da elə onların cəmi 180-i verir. Yəni 5x-ı 12x-la topladıqda bizə verir 180 dərəcəni. 5x-ı 12x-ı toplayıq edir 18x bərabərdir 180 dərəcə. X bərabərdir 10 dərəcə. İndi gəlin ayrı-ayrılıqda ABD və SBD bucaqlarını da təyin edək. ABD bucağı bərabərdir 5x nisbətində də demişdik. X-i də tapdıq 10. Bu da edir 50 dərəcə. İndi gəlin SBD bucağını tapaq. SBD bucağı demişdik 13x nisbətindədir. X-i də tapdıq 10. 13 vurulsun onu edirdi. 130 dərəcə. Yoxlama üçün baxa bilərik ki, uşaqlar ABD və SBD bucağı, yəni 50 ilə 130 toplayanda doğrudan da 180-i, yəni açıq bucağı verir. Gəlin indi 9-cu tapşırıqda nəzər yetirək. 9-cu sual. 130 dərəcəyə bərabər olan ABC bucağı BK şüası ilə 19:7 nisbətində iki bucağa ayrılmışdır. Bu bucaqların dərəcə ölçülərini tapın. Gəlin uşaqlar, biz ABC şüasını, ABC bucağını və BK şüasını şəkil üzərində çəkək ilk öncə. Şəkil üzərində gördüyümüz kimi ABC 130 dərəcəlik bucaq, BK şüası onu 19:7 nisbətində iki bucağa ayırır. Gəlin böyük tərəfi 19x nisbəti verək, kiçik tərəfi isə 7x. İndi ABC bucağı ümumilikdə 130 dərəcəyə bərabərdir. Onun ayırdığı bucaqlar, yəni BK şüasının ayırdığı bucaqların cəmi də elə 130 dərəcəyə bərabər olmalıdır. Yəni 19x ilə 7x-in cəmi bərabər olmalıdır 130-a. 17x ilə 7x toplayanda edir 26x bərabərdir 130-a. X də bərabərdir 5 dərəcə. İndi bu bucaqların dərəcə ölçülərini tapın. Bucaq A, B, K. A, B, K-nı biz işarə etmişdik 19x-la. X-i də tapdıq 5, 19-u vururuq 5-ə, o da edir 95 dərəcə. İkinci bucağımız isə bucaq K, B, S. O da bərabərdir, biz onu ifadə etdik 7x-la. X-in də yerinə tapdıq 5, o da edir 35 dərəcə. Yoxlamaq üçün də baxa bilərik ki, bucaq ABK ilə bucaq KBS-nin, yəni 95 ilə 35-in cəmi həqiqətən 130 dərəcəni verir. 10-cu çalışma. Elə X və Y ədədləri yazın ki, X, Y və 24 ədədləri uyğun olaraq A bəndində verilib 3, 5, 6 nisbətində olsun. Aha, bizə şərtdə verilib X. Gəl nisbət şəkli yazaq. X, Y, 24 ədədləri uyğun olaraq 3, 5, 6 nisbətində. 3, 5, 6 nisbətində. X və Y dəyişənlərini istifadə etmək, gəlin bir K dəyişənlərini istifadə edək. X bərabər olmalıdır 3K-ya nisbəti tapmaq üçün. Gəlin, belə bir vəzifə verir. Y bərabər olmalıdır 5K-ya. 24 də bərabər olmalıdır 6K-ya. Biz sonuncu tənliyindən 24 bərabərdir 6K tənliyindən. K-nı tapa bilərik 24-ü bölürük 6-ya. K da bərabərdir 4-ə. İndi K-nı 4 tapdıq. X bərabərdir 3K-ya bizdən. O da bərabərdir 3 vur 4, 12. Y bərabərdir 5K-ya. 3 vur, daha doğrusu 4 vur 5. O da bərabərdir 20-yə. Yəni X və Y uyğun olaraq 12 və 20 oldu. Yəni 12 bölü 20 bölü 24 nisbəti uyğun olaraq 3, 5, 6 nisbətində oldu. Biz aldığımız cavabın doğruluğunu belə də yoxlaya bilərik ki, uşaqlar 12, 20 və 24 hər içində neçə ev sayıdır? 4 ev sayıdır.
12'ni 4'e böldükdə qalır 3, 20-ni 4'e böldükdə qalır 5, 24 4'e böldükdə qalır 6. Bu da onu göstərir ki, biz ədədlərimizi doğru tapmışıq. Gəlin indi B bəndində baxaq, 10-cu tapşırığım. Aha, indi şərtdə deyilir ki, 8-də 1, 36-da 1, 9-da 1 nisbətində olsun. Yəni, x, y və 24 nisbəti uyğun olaraq 8-də 1, 36-da 1 və 9-da 1 nisbətində olsun. Bayaq etdiyimiz kimi uşaqlar, k-nı x-i bərabər edirik 8-də 1k-ya, y-i bərabər edirik 36-da 1k-ya və 24-ü bərabər edirik 9-da 1k-ya. Biz görürük ki, uşaqlar, 3-cü tənlikdə biz k-nı tapa bilərik. K-nı tapdıq da 24-ü bölməliyik 9-da 1-ə. Biz böldükdə 9-da 1-i tərsini çeviririk, yəni 24-ü 9-a vurmalıyıq. O da bərabər olur 24 vur 9, o da bərabərdir 216. K-nı tapdıq 216. İndi x və y-ni tapaq. X bərabərdir 8-də 1k-ya. Yəni 8-də 1 vurulsun. K-nı tapdıq 216. O da bərabərdir 27-yə. Y bərabərdir 36-da 1k. Yəni 36-da 1 vurulsun 216. O da bərabərdir 6-ya. Yəni 11-ci çalışma. Elə A və B ədədləri yazın ki, A, B 10 ədədləri 2, 6-da 1, 9-da 1 nisbətində olsun. Gəlin verib bizə verilən A, B 10 ədədlərin nisbət şəklində yazsın. Bizdən isə bu ədədlərin 2, 6-da 1 və 9-da 1 kimi nisbət şəklində verilməsi tələb olunur. A, B dəyişənlərindən istifadə olunduğu üçün gəlin biz X dəyişənini yaratı A bərabərdir 2x-a, B bərabərdir 6-da 1x-a, C bərabərdir, C deyil daha doğrusu 10 bərabərdir 9-da 1x-a. Biz sonuncu tənliyimizdən, yəni üçüncü tənliyindən 10 bərabərdir 9-da 1x-dan x-i tapa bilərik. X bərabərdir 10 bölünsün 9-da 1, tərsinə çevrilir 10 vurulsun 9, x da bərabər olur 90-a. İndi A və B-ni gəlin tapaq uşaqlar, A-nı əvəz etmişik 2x-la, B-ni 6-da 1x-la, indi x-i yerinə qoymaqla A və B ədədlərini tapaq. Yazırıq, 2x-a bərabərdir A, x-imizdə neçə tapdıq 90, yəni 2 vur 90, 180, B-də bərabərdir 6-da 1x-a, o da bərabərdir 6-da 1 vurulsun 90, o da bərabərdir 15-ə. Yəni biz A ədədin 180, B ədədin 15 tapdıq. 12-ci tapşırıq 3 fəhlə birlikdə çalışaraq 800 manat pul qazandı. 1-ci fəhlənin 16 saat, 2-ci fəhlənin 24 saat, 3-cü fəhlənin 40 saat işlədiyi məlumdur. Məlumdursa, fəhlələrin bu pulu öz aralarında necə bölmələr ədalətli olar? Aha, uşaqlar, 1-ci fəhlənin 16 saat, 2-ci fəhlənin 24 saat, 3-cü fəhlənin isə 40 saat işlədiyi məlumdur. Gəlin biz fəhlələrin işlədiyi saatların nisbət şəkildə göstərək. Yəni 16x, digər 24x, 3-cü fəhlə isə 40 saat işləyib. İndi 800 manat birlikdə pul qazanıblar. Hər fəhlənin payına nə qədər pul düşdüyünü tapmaq üçün biz olan işlədiyi saatları saatların cəmini 800 manata olan nisbətinə baxaq. Bərabərdir 800 manat. Topladığı da edir 80x bərabərdir 800 manata. X tapırıq 10. İndi birinci fəhlə 16 saat işləyib. Gəlin ayrı-ayrıla da tapaq onları. Şərtdə birinci fəhlənin 16 saat işlədiyi söylənilir. Bizi tapdığı x-i 10. Yəni 16 vurulsun 10. Bərabərdir 160. İkinci fəhlə 24 saat işləyib. 24 vurulsun 10. Bərabərdir 240-a. Üçüncü fəhlə isə 40 saat işləyib. Bəlidir ki, ən çox pul üçüncü fəhlənin payına düşür. Yəni 400 manat. Beləliklə, birinci fəhlə 160 manat bölündü pul. İkinci fəhlə 240 manat və sonuncu fəhlə isə 400 manat pul bölündü. 13-cü çalışma 3 firmaya 540 ton yem verildi. Birinci fermada 28 inək, ikinci fermada 42 inək, üçüncüdə isə 65 inək olduğu məlumdursa, hər fermaya nə qədər yem verirlər.
Gəlin, birinci, ikinci və üçüncü fermada olan nəqlərin sayını nisbət şəklində göstərək. Yəni, 28, 42 və 65. Ümumilikdə verilən yem 540 tondur. Gəlin, bu nisbətləri x ilə ifadə edib, 540 tama bərabər eləyib, hər fermaya nə qədər yem verildiyini tapaq. Yəni, 28x üzərinə gələk 42x, üzərinə gələk 65x. Onu biz bərabər etməliyik. Ümumi 3 fermaya verilən yemə, yəni 540 tona. 28, 42 və 65-i topladığı ilə 135x bərabərdir 540 tona. X də bərabərdir 540-ı 135-i böldükdə edir 4. İndi birinci fermayı biz demişdik. 28 nəki var? 28x. Yəni birinci ferma 28x, o da bərabərdir 28 vurdu 112 etdi. İkinci fermaya demişdik 42x. O da bərabərdir 42 vurulsun 4, 168 ton. Üçüncü forma isə, ferma isə daha doğrusu 65x-dir. 65-də vururuq 4-də 270 ton etdim. Daha doğrusu 260. Deməli, birinci fermaya 112 ton, ikinci fermaya 168 ton, üçüncü fermaya isə 260 ton yem verildi. 14-cü çalışma 219 ədədini 3 hissəyə ilə ayırın ki, birinci və ikinci hissələrin nisbəti 4/9, ikinci və üçüncü hissələrin nisbəti isə 15/2/3 kimi olsun. Yəni, qeyd edək uşaqlar, birinci və ikinci hissələrin nisbəti bizə şərtdə deyilir ki, neçə nəticə olsun? 4/9-a. İkinci və üçüncü hissələrin nisbəti isə 15-in 2/3 olan nisbət olsun. Uşaqlar, gəlin biz ilk öncə nəsəl ələşimi aparaq. İkinci və üçüncü hissələrin nisbətində verilən 2/3-ni natural ədəd kimi yazaq. Kimsə nisbətləri tapanda daha rahat olsun. 15 vurulsun, 2/3-ni düzgün olmayan kəsrə çevirəkdir. 3-də 8. Bölmə var arada. Bölmə olduqda ikinci kəsri tərsinə çeviririk. Yəni 15 vurulsun 8-də 3. O da bərabər olur 8-də 45-ə. Yəni 45-in 8-ə olan nisbətinə. Həmçinin sonda verdiyimiz cavab kimi də yaza bilərik. İndi birincinin ikinciyə nisbəti 4-ün 9-ı olan da ikincinin üçüncüyə nisbəti 45-in 8-i oldu. Gəlin bir daha yazaq. Birincinin ikinciyə nisbəti 4-ün 9-ı olan da İkinci kəs, ikincinin üçüncüyə olan nisbəti oldu bizə 45-in 8-i. Orta ədədlər görürük ki, ikincidir. İkincinin üçüncüyə nisbətində ikinci ədəd 45-dir. Birincinin ikinciyə nisbətində ikinci ədəd 9-dur. Biz bilirik ki, uşaqlar 4-də 9-u, 9-da 4-ü, yəni 4-ün 9-a nisbətini kəsir şəklində yaza bilərik. İndi, ikinci bizdə ədəd, ikinci, üçüncü olan nisbətində ikinci ədədimiz 45-dir. Bir kəsri eyni ədədə vurub böldüyü də həmin kəsrin cavabı değişmir. İkinci ədədin yerində 9-dur. Biz kəsrin həm sürətini, həm məxrəci nəyə vurub? 4-a 9 edir. E 45 edir daha doğrusu, 5-ə vurduq da. Gən sürəti və məxrəci hər ikisini 5-ə vuran. O dedir, 20/45. Yəni, biz 4/9 nisbətini həmçinin 20/45 nisbəti kimi də yaza bilərik. İndi birinci ədədimiz artıq məlumdur. Daha doğrusu birinci nisbətimiz 20. Birinci qəndəl ayrım şəkildə yazaq. Üçüncü nisbət bərabərdir 20-nin 45-ə. Onun da 8 olan nisbəti. İndi bizə bu iç nisbətin 219-ə bərabər olduğu bilindi. Gəlin ayrı-ayrılı x ilə əvəzləyib toplaya. Hər bir ədədi tapaq. Yəni 20x. Üzərinə gəlsin 45x, üzərinə gəlsin 8x, bərabərdir bizə şərtdə verilən ədədə, 219-a. İndi sadə tənlik qaydəsi ilə 3 ədədimizi toplayırıq, edir 73x, bərabərdir 219-a. X da bərabər olur 3-ə. Gəlin, yuxardan ədədimizi, birinci ədədimizin biz nisbəti neçə götürmüşdük? 20x. Yəni, x-ın da yerinə tapdıq 3. 23-ə vurduq deyilir 60. İkinci ədədimiz tapmışdıq 45x. X-in yerinə qoyuruq 3.
O da 7, 115, 135 daha doğrusu. Üçüncüye ise takmıştı 8x. X'in yerine de 3 koydu. Etti 24. Ve böylelikle birinci, ikinci, üçüncü ve ederimiz 60, 135 ve 24 kimi oldu. 15. çalışma 4, A, B, C ve D ədədlərinin cəmi 386'dır. A böl B nisbəti 2 böl 5, B böl C nisbəti 3 böl 4, C böl D nisbəti 6 böl 7 olarsa A, B, C ve D ədədlərini tapın. Uşaqlar bizə göstəriş verilir. Yəni A'nın B'ye olan nisbətini 2 ilə 5 əvəzindən 18'de 45 yazın. Bunu necə yazın? Uşaqlar kəsrin həm sürətini, həm də məxrəcini eyni bir ədədə vurub böldüyü kəsrin qiyməti dəyişmirdi. Biz 5'de 2, 2 böl 5 nisbətini 5'de 2 bir kəsir, 5'de 2 kəsir kimi yazsaq, onun 18'de 45 kəsrini alıb. Yəni biz sürəti və məxrəci hansı ədədə vursaq 18'de 45'i yer. Təbii ki 9'a vurub bölsək, yəni həm sürətini, həm məxrəcini 9'a vursaq, edir 18'de 45. Yəni 2 böl 5 nisbətini 18 bölü 45 nisbəti kimi yaza bilərik. Həmçinin 3 və 4, 3-4 nisbətini də 45'de 60 kimi yazıb. 45 bölü 60 kimi daha doğrusu. Yəni 3'ü də 15'e vurub edir 45, 4'ü də 15'e vurub edir 60. Həmçinin 6 bölü 7 nisbətini 60 bölü 70 kimi yazıb 6'ını 10'a vurduq da edir 60, 7'ini 10'a vurduq da edir 70. İndi biz bu nisbətlərdən deyil uşaqlar, bizə göstərişdə verilən nisbətlərdən istifadə edərək A, B, C və D ədədlərini tapaq. A, B, C, D ədədlərinin nisbəti. Aha, A'nın B'yə nisbətində A'nın neçədir uşaqlar burada? Birinci dura nədir? 18'in B'yə nisbəti 45. Aha, indi B'nin C'yə nisbətində B 45'dir. B C'yə neçədir uşaqlar? İkinci yerdə dura nədir? 60'dır. İndi C'nin D'yə nisbətində C'ni 60 yazdıq, D neçədir? 70'dir. İndi həmçəki qayda ilə nisbətlərimiz verilib. Bunların cəmi verilib 386. X dəyişənini əlavə etməklə, yəni 18x üzərinə gəlsin 45x, üzərinə gəlsin 60x, plus 70x bərabərdir. Şərtdə bizə bulan cəmi neçə verilib? 386. Bərabər edirik 386-ya. Topladığı da x-lərimizi dəyişənlər edir 193. Bərabərdir 386-ya. X də bərabər olur 2-yə. Biz x-i 2 tapdıq. İndi A ədədin demişdik 18x-dir. A bərabərdir 18x, o da bərabərdir 18 vur 2-yə, edir 36. B bərabərdir 45x-ə, 45 vurulmuş 2-yə, o da edir 90. C bərabərdir 60x-ə, 60 vurulsun 2, edir 120. D-ni də tapmışdım, nisbətini 70x kimi, o da 70-də 2-yə vurdu, o da edir 140. Yəni A, B, C, D ədədləri ayrı-ayrılıqda A 36-ya bərabərdir, B 90-a, C 120-yə, D də 140-a. 16-cı çalışma. Uzunluğu 5,6 cm olan AB parçası üzərində C, D, K nöqtələri elə yerləşdirilib ki, elə yerləşdirin ki, AC böl CD böl DK böl KB bərabərdir. 2-nin 4-ə, 1-ə və 1-ə nisbətinə bərabər olsun. Aha uşaqlar, AB parçası üzərində ilk öncə gəlin, ixtiyari bir AB parçası çəkək. İxtiyari bir AB parçası üzərində. Çəkdiyi AB parçasını bizə deyir ki, C, D və K nöqtələri ixtiyari yerdə qoyaq. C, D, K. Çünki bizə də bunların ölçülərini bilmirik deyə ixtiyari yerdə qoyduq. İndi nöqtələri yerləşdirilib deyir. AC böl CD böl DK böl KB nisbətləri 2-nin 4-də 1-ə 1-ə olsun. Gəlin biraz CD-ni böyük götürək, çünki ən böyük nisbət CD-dədir. C, D, bir də KB. İndi nisbətlər verilib bizə 2, 4, 1, 1. 2x, 4x, x və x. Bu nisbətdən cəmi açıq aydındır ki, uşaqlar, hamısının, yəni AC nisbətini CD-yə, onun DK-yə, onun KB-yə olan nisbəti bizə AK parçasının, daha doğrusu AB parçasının ümumi uzunluğunu verməlidir. Çünki bu bölünən hissələrin cəmi AB parçasını verirsə, həmin hissələrin nisbəti də AB parçasının uzunluğunu verməlidir.
Bizdə AB parçasının uzunluğu 5,6 cm verilir. Yəni 2x üzərinə gəlmişsin 4x, üzərinə gəlmişsin bir nisbətən x kimi yazırıq, üzərinə gəlmişsin x. AB parçasının uzunluğuna 5,6 cm. Yəni uşaqlar santimetr millimetrə çevirir ki, onun keçid şəklində qalmasın. 5,6-nı biz bilirik çevirəndə 5,6 cm, 1 cm 10 mm olduğu üçün 50 mm üstə 60 mm o dedir 56 mm. Yəni 56-ya bərabərdir. İndi topladıqda həddlərimizi edim. 6, 8x bərabərdir 56-ya. X tapırıq 7. İndi AC parçasını demişdi 2x. AC bərabərdir 2x. O da bərabərdir 2 vurulsun 7-yə. 14 mm. Sonra gəlir CD parçası. CD-nin bərabər götürmüşdü nisbətin 4x-ə. O da bərabərdir 4 vur 7. 28-ə. Sonra gəlir 3-cü DK nisbəti. Daha doğrusu DK parçası. Onu da x nisbətə götürmüşdü. Cavabımız 7 mm olur. Sonuncu isə KB parçası. Onu da uyğun olaraq 1 verib, yəni x nisbəti, o da olur 7 mm. Şəkildən də gördüyü kimi uşaqlar, biz nisbətlərdən istifadə etməklə AC, CD, DK və KB parçalarının ayrı-ayrılıqda uzunluqlarını tapdıq. Gəlin indi 17-ci çalışmaya baxaq. 17-ci çalışma. Şüşə və metal yapışqanlığı nişasta, təbaşir, 20% natrium əsası ilə su məhlulundan hazırlayırlar. Bular 1/8/5/25 nisbətində götürülür. 900 qram yapışqan hazırlanmaq üçün hər maddədən neçə qram olmalıdır? 1 qrama qədər dəqiqliklə hesablayın. Aha, gəl nisbətlərlə baxaq. Bizə nə verilib şərtdə? Nişasta, bunu elə işarə edək. Təbaşir, natrium əsası, bir dənə su məhlulu. Bunların nisbəti 1, 8, 5 və 25 kimidir. Gördüyümüz kimi natriuma 1, təbaşirə 8, daha doğrusu nişastaya 1, təbaşirə 8, natriuma 5, suya isə 25 nisbətə düşür. 900 qram yapışqan hazırlamaq üçün hər maddədən neçə qram olmalıdır? Həmçəkə qayda ilə x dəyişənini əlavə edərək nisbətləri toplayırıq. Bərabər edirik 900 qrama. Toplayırıq. X-larımız edir 39x bərabərdir 900-ə. X də bərabər olur 900-ü bölürük 39-a. 939-a böldükdə uşaqlar tam cavab alınmır, təqribi cavab alınır. Təqribi cavab olur 23 tam %7 nəsə gedir. Bələ biz onu təqribi yəni 23 götürək. Çünki hesablamalarımız da rahat olsun. İndi biz nişastanı x ilə işarə etmişdik. X-ı da biz tapdıq 23. Yəni nişastadan 23 qram istifadə olunur. Daha sonra gəlir təbaşir. Təbaşir neçədir? 8x. X-ı tapdıq 23. O da olur 184 qram. Sonra yenə gəlir uşaqlar. Sonra gəlsə başlıqdan sonra natrium. Qısaca nə A yazdıq. Onu da götürmüşdü 5x. 5 vurulsun 23. O da bərabər olur 115-ə. Sonuncu olaraq suyu hesablayalım. Suyu da götürmüşdü 25x. O da 25 vurulsun 23. O da bərabər olur 575. Beləliklə, nişasta 23 qram, təbaşir 184 qram, natrium 115 qram, su isə 575 qram istifadə olunmuşdur. Gəlin sonuncu məsələmizə, 18-ci məsələyə də baxaq. 18-ci çalışma. Heyvanxanadakı ayı, tülkü və canavar balalarının sayı 48-dir. Ayı balalar canavar balalarından 2 dəfə azdır və canavar balaları ilə tülkü balalarının sayının nisbəti 2/5 kimidir. Hər balanın, hər baladan neçəsinin olduğunu müəyyən edin. Gəlin, biz heyvanların baş hərfi ilə işarə edək. Ayı, tülkü və canavar.
Bizə şərhdə söylənilir ki, canavar balaları ilə tülkü balalarının sayları nisbəti 2/5 kimidir. Canavar balaları 2, tülkülərin nisbəti 5 kimidir. Ayı balaları canavar balalarından 2 dəfə azdır. Canavar balalarının sayını 2 ilə işarətdiksə, onda ayı balaların sayını 1 ilə işarə edək. Yəni, nisbət 1/5/2 kimidir. İndi bu nisbətləri x-la ifadə etsək, heyvanxanada olan bütün heyvan balalarının cəmi 48-dir. Yəni, x üzərinə gəlsin 5x, üzərinə gəlsin 2x, bərabər olmalı neçəyə? Bütün cəmə, yəni 48-ə. Topladığı 7, 8x bərabərdir 48, x bərabərdir 6. İndi, bizdən hər birini ayrı-ayrılıqda soruşur. Biz ayı balalarını sayını x ilə əvəz etmişdik. Onda x ilə bərabərdir 6-ya. Daha sonra tülkü əvəz etmişdik 5x ilə. 5 vur 6 da edir 30. Daha sonra nə qaldı? Canavar. O da 2x-dir. Yəni, 2 vurulsun 6, o da bərabərdir 12. Yəni, ayı balalarının 6, tülkü balalarından 30, canavardan isə 12 bala var. Biz sizinlə 6-cı sinif dərsliyindən səhifə 56 və 57-dəki ədədin verilmiş ədədlərlə düz mütənasib hissələr bölünməsi mövzusuna aid olan tapşırılara baxdıq. Sağ olun.